Qayımı qasırğası Filipindən sonra Çinə çatıb. Leysanla müşayiət olunan tropik siklon səbəbindən ölkənin cənub-şərqindəki Fujian əyalətində sakinlər kütləvi şəkildə təxliyə olunur. Güclü külək 4 metrə çatan yüksək dalğalar Ningdə şəhərində fəsadlara yol açıb, kökündən qopan ağaclar yollarda nəqliyyatın hərəkətini məhdudlaşdırıb. Fəsadların aradan qaldırılması istiqamətində işlər davam edir. Sinhua agentliyinin yerli hakimiyyət orqanlarına istinadən verdiyi məlumata görə, sahilyanı ərazilərdən 157 min sakin təxliyə edilib, qasırğanın Çinin şimalına doğru intensivləşəcəyi proqnozlaşdırılır. Bir çox bölgədə leysan gözlənilir.